Niyə məcəssə yalvarmalıyam? Niyə kiminsə üz dibindən məni maliyyələtməliydi? Ha hə, mən dilənçiyəm. Mən müharibə getməmişəm, bax mən hər bir şəraitim də var idi. Mənim qeyrətim də özümə yetdim, heç kimə də minnət vermirəm. Heç kimə də minnət vermirəm. Bir vətəndaş kimi niyə miləfəşür cəlbə ilə maraqlamır yol? O qardaşla maraqlansa da özün yandırmasın. Niyə maraqlanmırlar? Hə? Bayram Nurlu kimi sib, Qalenvariantə gəzdir, məndən artıq oğlandı. Kimdi o? Kimdi? Yəni yani, heç yox. Vardır axı o qardaş, vallahi məndən yaxşı oğlandı bu dəqiqə. Vallahi mənə yaxşı olandı. Mən dədəm yandı tunundan başımı sallamaşağı. Amma belə dədəsinə deyir, "Allah ye." Mən dədəmə deyanmıram onu. Deyanmıram mən dədəmə onu. Deməli mənə yaxşı olandı. Mən tuan... mən qızımla tunanaram. Əli boş ki, evə girmək bizə nə deməkdir? Yaxşı olanlar sizsiz. Siz. Ay biz Allahın növbəsində dildə baş təcəyik. Quran haqqı dildə baş. Şəhidinin udub 31-i göyə fişəng atan millətdən sizlə... nə gözdürsüz siz? Şəhidinin udub 31-i göyə Xristian bayramına görə fişəng atan millətdən siz. Bundan artıqna gözdürsüzsük. Bundan artıq nə olmalı idi? Quran haqqı bir-bir hamı özün yandıracaq. Bir-bir hamı belə də olacaq. N Əvvəlki asəb yox, əvvəlki sağlamlıq üçün məşq edə bilmirəm. Cənab prezident, pulun bir dənə məqsədi var, sizinlə bizi üz-üzə qoymaq, başqa məqsədləri yoxdur. Bunlar ermənidirlər, Qoranlıq ermənidirlər. Erməni, yenə erməli bilirdin düşmən, indi vururdun. Bunu burada bilmirsən, adamı yandıran odur. Burada bilmirsən, bezmişik burdayıq. Məni kim sözçübindən müalicələtdirməlidir, ay qardaş. Niyə dövlət məcburi idman nə yaranıb? Nə yaranıb məcburi idman? 15 gündür mən yığıram, 15 gündür mən yığıram. Hələ ambulans gəlib çıxmayıb, Qoranlıq. Hələ gəlib çıxmayıb. Qazina nədir sizin qəsdiniz qələzliyiniz? Nəsiz siz bizdən? Nə dədəvizə qüllə atmışsınız? Açıq oyun deyirəm, dədəmə qüllə atım, sən səndən düşmən çıxıram, biz də bir əşimiz. Beləş şey yolmur he, Allah haqqı, nə bilim. Yalanan danışıb boş-boşuna çənəmizi ağrıdır. Baxacaq biri komment yazacaq, belə biri yazacaq elə. Bir yazacaq, "A formanı niyə çıxartmırsınız?" biri yazacaq, "3 ildir müharibə qutarıb, hiç yox." Yəni budur. Ha budur, biz bezmişik ürəyi. Millət millət olaraq nə yanımızda deyil, nə də bu məmurlar yanımızda deyil. Dünənərkən formada məni görəndə qucaqlayıb öpən adam bu imbevə müharibə üç ilduqtarıb. Niyə formanı çıxartmırsan? Gedərsən sən də canını qurban verəndə sən də çıxartmazdın. Çünki şəhidliyi unutmusan. Gedirsən gündə bir də gıc-gıc işlərlə məşğulsan amma mən şəhidimi unuta bilmirəm. Mənim qeyrətim icazə vermir. Bax buna görə qazilər bütün gün formadadırlar. Şəhid mədlislərinə gedirsən, şəhidin qohumlarından, qohumlarından, qazilərdən başqa heç kim olmur orada. Niyə təkcə mənim borcumdur şəhidizadətlərmək? Hə? Gecən şəhidlər xiyabanda görüm bir adam var, ancaq analardır. Başqa heç kim yoxdur. Cəfşən çatırdılar 31-i. Ay nə sevinirsən? O 3000 can gedib, 11000 can qurban vermisən. Sən 92-dən bura. Nəyə sevinirsən?